Əziz qardaşım, hörmətli Cümhurbaşqanı Rəcəb Tayyip Erdoğan, hörmətli dövlət və hökumət başçıları, əziz dostlar. Qardaş Türkiyədə çoxsaylı insan tələfatına və həsarət almasına səbəb olan güclü zəlzələnin fəsadları bizi olduqca kədərləndirib. Bu dağıdıcı zəlzələ on minlərlə insanın həyatına son qoyub. Bir daha faciə ilə əlaqədar, əziz qardaşım, sizə həlak olanların ailələrinə və yaxınlarına, qardaş Türkiyə xalqına, Azərbaycan xalqı adından dərin hüznlə baş sağlığı verir, yaralananlara şəfa diləyirəm. Azərbaycan hökuməti və xalqı zəlzələ baş verən andan qardaş Türkiyə humanitar yardımlar etmək üçün səfərbər olmuşdur. Azərbaycandan 940 nəfər, o cümlədən xilas edicilər, tibb personalı və könüllülər zəlzələ bölgəsinə göndərilib. Türkiyə göndərilən xilas edicilərin sayına görə Azərbaycan dünya ölkələri arasında birinci olub. Xilas edicilər və həkimlərimizin səyi nəticəsində dağıntılar altından 53 nəfər sağ çıxarılıb. Həmçinin 780 nəfərin cəsədi dağıntılar altında aşkar edilib. Tibb personalımız ümumilikdə 3000-dən artıq şəxsə tibbi xidmət göstərib. Bugünə qədər 45 milyon Amerika dollarından artıq vəsait AFAD və digər humanitar qurumların bank hesabına köçürülmüşdür. Bununla yanaşı 5300 ton humanitar yardım çatdırılmışdır. Azərbaycan və Türkiyə həm sevincli, həm də kədərli günlərdə daim bir-birinin yanında olmuşdur. Bundan sonra da belə olacaq. Əminəm ki, hörmətli Cümhurbaşqanı Rəcəb Tayyip Erdoğanın liderliyi sayəsində Türkiyə bu zəlzələnin nəticələrini uğurla aradan qaldıracaqdır. 2020-ci ildə ikinci Qarabağ müharibəsində ilk saatlardan başlayaraq son günə qədər Cümhurbaşqanı Rəcəb Tayyip Erdoğanın Azərbaycana göstərdiyi siyasi və mənəvi dəstək bizə əlavə güc verdi. Eyni zamanda 44 günlük müharibə dövründə bütün Türkiyə xalqı Azərbaycanın yanındaydı. Müharibə zamanı və tarixi zəfərimizdən sonra Türkiyədən minlərlə dəstək və təbrik mesajları gəlmişdir. 2021-ci ilin iyun ayında Qarabağın tacı olan Şuşa şəhərində Türkiyə ilə Azərbaycan arasında Şuşa bəyannaməsi imzalanmışdır və bizim əlaqələrimiz rəsmən müttəfiqlik səviyyəsinə qaldırılmışdır. Türkiyə son 20 ildə Cümhurbaşqanı Rəcəb Tayyip Erdoğanın liderliyi ilə böyük və şərəfli yol keçmiş, dünyada söz sahibi olmuş, güc mərkəzinə çevrilmişdir. Bugün dünyada Türkiyə ilə hesablaşırlar və ona hörmət edirlər. Türkiyənin hərbi gücünü, müdafiə sənayesi sahəsində böyük uğurlarını indi dünyada hər kəs görür. Bu illər ərzində Türkiyədə davamlı sabitliyin təmin olunması, ölkənin inkişafı bütün Türk dünyası üçün önəmli şərtdir. 2022-ci ildə Türk Dövlətləri Təşkilatının Səmərqənddə keçirilmiş zirvə görüşündə Cümhurbaşqanı Rəcəb Tayyip Erdoğanın Türk dünyasının Ali Ordeni ilə təltif edilməsi, onun Türk dünyasının gücləndirilməsinə böyük xidmətlərini bir daha sübut edir. Əminəm ki, əziz qardaşım, bundan sonra da uzun illər ölkələrimiz arasındakı qardaşlıq əsasında qurulmuş əlaqələrin daha da möhkəmləndirilməsinə böyük töhfələr verəcəkdir. Əziz dostlar, 30 illik işğal dövründə yüzlərlə şəhər və kəndimiz, tarixi və dini abidələr, qəbristanlıqlar məqsədli şəkildə Ermənistan tərəfindən dağıdılmışdır. Yerlə yeksan edilən Ağdam şəhərini xarici ekspertlər Qafqazın Hiroşiması adlandırırlar. Qarabağ və Şərqi Zəngəzurda 67 məsciddən 65-i ermənilər tərəfindən dağıdılıb, qalan ikisi isə donuz və inək tövləsi kimi istifadə edilib.
Təbii sərvətlərimiz talanıb, ətraf mühitə ciddi zərər vurulub. Birinci Qarabağ müharibəsi nəticəsində 4000-ə yaxın vətəndaşımız itkin düşmüşdür. Onların demək olar ki, hamısı işgəncələrə məruz qalaraq qətlə yetirilib. Torpaqlarımızı azad edildikdən sonra bir neçə yerdə kütləvi məzarlıq aşkar etmişik. Ermənistan hələ də azərbaycanlı itkinlərin taliyi barədə məlumat verməkdən yayınır. Ermənistanın işğalına görə Azərbaycan dünyada mina ilə ən çox çirkləndirilmiş ölkələr arasındadır. İkinci Qarabağ müharibəsindən sonra, yəni 2020-ci ilin noyabr ayından bəri 300-ə yaxın azərbaycanlı mina partlayışı nəticəsində həlak olmuş və ya ağır yaralanmışdır. 2022-ci ildə Praqa və Soçidə Ermənistan Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini tanımasına baxmayaraq, hələ də öz qoşunlarını tam olaraq Azərbaycan ərazilərindən çıxarmamışdır. Qarabağda qanunsuz erməni dəstələri və kriminal ünsürlər qalmaqdadır. Ermənistan həm də Zəngəzur dəhlizinin açılması öhdəliyindən də yayınır. Beləliklə, Ermənistan 2020-ci il noyabrın 10-da imzalanmış bəyannaməni kobudcasına pozur və buna görə məsuliyyət daşımalıdır. 2020-ci ildə Qarabağ və Şərqi Zəngəzurun Ermənistan işğalından azad olunmasından sonra Azərbaycan bu ərazilərdə geniş miqyaslı yenidən qurma işləri aparır. Azərbaycan Ermənistan tərəfindən tamamilə dağıdılmış böyük ərazilərə həyatı yenidən qaytarır. Biz sıfırdan 9 yeni şəhər və birinci mərhələdə 300-dən çox kənd və qəsəbə qururuq. Bu, milli hökumət tərəfindən post-münaqişə dövründə öz maliyyə resursları hesabına həyata keçirilən nadir və misli görünməmiş bir yenidən qurma modelidir. Keçmiş məcburi köçkünlərin öz doğma yurdlarına dönüşü üçün böyük qayıdış proqramının icrasına başlamışıq. Yenidən qurma prosesində Türkiyə şirkətləri podratçı kimi bir çox infrastruktur layihələrində fəal iştirak edirlər. Bugünə qədər Türkiyə şirkətləri ilə imzalanmış kontraktların dəyəri 3 milyard Amerika dollarından çoxdur. Əziz qardaşım Rəcəb Tayyip Erdoğan azad edilmiş torpaqlara 3 dəfə səfər edib. Şuşa, Füzuli, Zəngilan və Cəbrayıla gedib. Fürsətdən istifadə edərək, işğaldan azad edilmiş Füzuli şəhərində Özbəkistan tərəfindən tikilən məktəbə və Qazaxıstan tərəfindən inşa olunan yaradıcılıq mərkəzinə görə Özbəkistan Prezidenti Şəfqət Mirziyoyevə və Qazaxıstan Prezidenti Kasım Cömert Tokayevə minnətdarlığımı bildirirəm. Eyni zamanda bildirmək istəyirəm ki, bu yaxınlarda Azərbaycan-Özbəkistan İnvestisiya Fondu və Azərbaycan-Qırğız İnkişaf Fondu yaradılmışdır. Hörmətli həmkarlar, Türk dünyası Türk dövlətlərinin hüdudları ilə məhdudlaşmır. Türk dünyası daha böyük coğrafiyanı əhatə edir. Dünyada yaşayan azərbaycanlıların sayı 50 milyondan çoxdur. Onlardan cəmi 10 milyon müstəqil Azərbaycan Respublikasında yaşayır. 1920-ci ilin noyabr ayında Sovet hökumətinin qərarı ilə tarixi torpağımız olan Qərbi Zəngəzurun Azərbaycandan ayrılıb Ermənistana verilməsi Türk dünyasının coğrafi cəhətdən ayrılmasına səbəb olmuşdur. 1991-ci ilə qədər bütün azərbaycanlılar indiki Ermənistan ərazisindən zorla qovulmuşdur. Ermənistan Qarabağ və Şərqi Zəngəzurda olduğu kimi indiki Ermənistan ərazisində, yəni Qərbi Azərbaycanda da mədəni irsimizi, məscidləri, tarixi abidələrimizi dağıtmışdır. Azərbaycan ictimaiyyəti dəfələrlə UNESCO-ya İndiki Ermənistanda Azərbaycan xalqının mədəni irsinin monitorinq edilməsi məqsədi ilə
bu ülkeye fakt araştırıcı misyanın gönderilmesi haişiyle müracaat etmiştir ve UNESCO'dan müsbet cevap gözleyir. İndi Gərbi Azerbaycan'da etnik temizleme məruz qalan həmvətənlərimiz Gərbi Azerbaycan icmasında birləşiblər. Onlar tarixi torpaqlara sülh yoluyla qayıdışı qarşılarına məqsəd qoyublar. Gərbi Azerbaycan icmasının hazırladığı qayıdış konsepsiyasına əsasən indiki Ermənistan ərazisindən zorla deportasiya olunmuş azərbaycanlıların öz yurdlarına qayıdışı üçün müvafiq verifikasiya və zəmanət mexanizmi olan və hüquqi baxımdan məcburi olan beynəlxalq razılaşma əldə edilməlidir. Biz Azərbaycan dövləti olaraq Qarabağda yaşayan erməni sakinlərin fərdi hüquq və təhlükəsizliyini təmin edəcəyimiz kimi Ermənistan da qarşılıq prinsipi əsasında Qərbi Azərbaycanlıların hüquq və təhlükəsizliyini təmin etməlidir. Diqqətə görə təşəkkür edirəm.